Hər vaxtınız xeyirli olsun. Hamınızı salamlayıram. 2026-cı ilin ilk videosunu çəkirəm bugün. 2026-cı il artıq başladı. Hamınıza bu ildə can sağlığı arzulayıram. Allah Teala bol ruzili, bərəkətli bir il eləsin. Bugünkü videom Xan kəndində sürücülük məktəbində oxuduğumuz vaxtlara aid olacaq. Bu video ola bilsin ki, belə bu mövzuda bir əvvəllər videom olub və ya olmayıb, onu dəqiq bilmirəm. Ancaq Ömür Yolum kitabında bu haqda bir qısa məlumat vermişəm. Amma bugün bir də bir hadisəni, o illərə aid bir hadisəni xatırlayacağım. Bu haqda danışmağı məndən o vaxt bir yerdə sürücülük məktəbində oxuduğumuz dostum Laçınlı şair Daşkın Laçınlı da xahiş edib ki, bu haqda bir video paylaşım. Mən də böyük məmnuniyyətlə Daşkının bu istəyini yerinə yetirirəm. Daşkın bizim dəyərli dostumuzdur, dəyərli qardaşımızdır. Həm də eyni zamanda dəyərli şairdir. Çox gözəl əsərləri var. Bəli, demək 1987-ci ilin axırlarında biz Xan kəndində sürücülük məktəbində oxumağa başladıq. Ora o vaxt DOSAF deyilən Orduya, Aviasiyaya, Donanmaya Könüllü Yardım Cəmiyyəti adlı bir təşkilat vardı. Sovet ordusuna dəstək təşkilatı idi bu. O məktəb də həmin təşkilatın nəzdində bir məktəb idi. Azərbaycanda bir neçə yerdə vardı. Bizim bölgədə demək, bizə ən yaxın bölgə Xan kəndi olduğuna görə Laçında sürücülük məktəbini oxumaq istəyənlər mütləq orada gedib oxumalıydılar. İkinci ən yaxın bölgə, bizə ən yaxın bölgə Füzuli idi. Neysə biz də hərbi komissarlıqdan, demək 87-ci ilin hardasa noyabr ayında səhv eləmirəmsə bizi yığdılar və sənədlərimizi yığdılar və mən də bizim kənddən, bizim bölgədən tək mən idim orada, bizim Sovetlikdə. Laçının digər bölgələrindən səhv eləmirəmsə 60-70 nəfər uşaq başladıq oxumağa. Hələ məktəbin birinci günü biz orada tanış olduq. Kimlər qalmaq istəyir, Xan kəndində ev tutmaq istəyir. Biz də necə oldusa, yadımda deyil orası, biz Oçazdan olan uşaqlarla, Daşkıngillə, mən də bunlara qoşuldum. Dedik, bir yerdə gedək, ev tutaq. Getdik, axtardıq. Demək, 4 nəfər Oçazdı. Daşkın, Qalib, Mobil və Akif. Bir də mollalardan Azər. Bir də mən, Alquludan Rıza. 6 nəfər getdik bir erməni axçının 3 mərtəbəli evin birinci mərtəbəsini də 2 otağı kiraladıq. Və başladıq burada yaşamağa. Tam demək olar ki, bir neçə ay artıq oxumuşduq. O dərslər necə olacaq və s. bu haqda dediyim kimi kitabımda qeydlər var, aparmışam. Bugün başımıza gələn bir hadisəni danışacağım. Dediyim kimi hardasa 2-3 ayda artıq oxuyuruq. Bir gün axşamüstü də arada bir çıxırıq şəhərin yaxın bölgələrini gəzirik, Xan kəndinin. Xan kəndində o vaxtda əksəriyyət ermənilər yaşayırdı. Çox az da Azərbaycanlılar vardı. Bizim qaldığımız yer də indi bu Qarabağ Universiteti adlanan universitetin o vaxt AP idi, Azərbaycan Pedaqoji Universitetinin Xan kəndi filialı. Onun arxa küçəsində, dikin üstündəki küçədə bizim tutduğumuz ev oradaydı. Elə o küçədə əksəriyyət tələbələrdi. Azərbaycandan gələn qızlar qalırdılar, oğlanlar qalırdılar. Yəni o küçədə ermənilərin əksəriyyəti evlərini verirdilər kiraya. Biz orada qalıb. Bir gün dəstə-dəstə çıxmışıq yenə gəzməyə. Daşkınla bilmirəm uşaqlardan hansısa biri gedib. Biz qayıtdıq, gəldik. Daşkın biraz gec gəldi. Qaranlıqdır, oturmuş artıq deyəsən yemək hazırlayırıq və yemək yeyəcəyik. Gördük, Daşkın girdi içəri oğlanla. Dedi ki, mənə də hörmət əlaməti olaraq həm elə Seyid olduğuma görə çox şeyi mənlə məsləhətləşirdilər. Əslində yaşıdıq hamımız. Demək olar ki, hamımız eyni yaşdaydıq. Bəlkə də məndən yaşlı olan da vardı. Mən 70 təvəllüdəm.
Demək olar ki 70, 69 veya 71 belə idi hamımız. Ha, daşkın girdi içeri, dedi ki Seyit bir şey xahiş eləmək istəyirəm. Dedim buyur daşkın nədir? Dedi ki bəs şəhərdə 2 dənə Azərbaycanlı oğlanla tanış olmuşuq. Qalmağa yerləri yoxdur. Onlar gəlsinlər bu axşam bizdə qalsınlar. Hə, mən dedim ki hə, gəlsinlər əlbəttə. Qonağa nə deyəcək? Neyse bu getdi 2 nəfər oğlanla, elə biz yaşlarda 2 oğlanla qayıtdılar, gəldilər. Biz də həmin gün təbii Laçınlılar bilirsiniz, o vaxtlar daha safıdıq biz. Saf, biz hiylə bilməzdik, əl əyrilik, belə oğruluq bilməzdik belə. İndi də Laçının bəzi kəndləri var ki, o mal oğrusu, dana oğrusu, onlar ayrı. Amma belə ümumiyyətlə Laçınlılar belə götürəndə saf insanlardı. O vaxtlar da lap safıdı. İndi biraz şəhərə gələndən sonra biraz təbii dəyişənlər də olub. Amma dedim ki biz təmiz uşaqlar başladık. Nəyimiz var tökdük orada, yemək pişirdik. Bunlara getdik oradan, uşaqlardan kimsə getdi mağazadan neysə aldılar, gətirdilər. Hə, yeri içdik. Hə, bunlar əvvəl qalacaq deməyiblər. Bunlar hələ qonaq gəliblər bizə. Hə, oradan buradan söhbət elədik. Söhbət əsnasında bunlar dedilər ki, bəs uşağın biri dedi ki, mən evdə dalaşmışam. Hə, bəs atamgillə evə getmək istəmirəm. Belə söhbət çıxdı ki, icazə verərsiniz, bugün sizlə qalaq, sabah gedək. Biz də dedik, yenə dedik ki, hə, nə olar. Yer elədik, otağın, mənlə uşaqlardan bir ikisi geçdik bu bir otağa. Demək, daşqın, bu qonaqlar, bir də bilmirəm kimsə, bizim əsas qaldığımız yataq otağımızda qaldılar. 2 otaqdır demək, 6 nəfərə. Hə, burada qaldılar. Biz indi belə qərarlaşdıq ki, daşqın səhər qalsın bunlarla, bunları yola salsın. Biz hamımız gedirik dərsə. Dərsə də o vaxtı hərbi forma geyib gedirik. Çünki bizim dediyim kimi məktəbimiz yarı hərbi olduğu üçün bizə məcbur edirdilər ki, köhnə əskər paltarları geyik. Hə, əskər paltarlarımızı geydik, getdik məktəbə. Mənim də çamadanda ondan qabaqki həftə kənddən gələndə atam bir təzə kostyum alıb mənə. Özü baha qiyməti alıb. Laçında o vaxtı belə şeylər hamısı altdan satırdılar. Laçında bu bazada, Rayponun bazasında, ambarında, ambardardan gedib almışdı. Baha qiymətlər. 185 manata o vaxt bununla kostyum alıb. Bir dənə də belə Yugoslavya çəkmə, uzun boğaz çəkmə alıb. O da bahalı. Ne bileyim paltarım zaten var çamadanda. Bunlar yatak otağının altına koymuş. Uşaqların hamısının çamadan oradadır. Da biz geyindik hərbi formamızı, getdik dərsə. Daşqını, bir də bu qonaqları yatılı qoyduq. Səhər-səhərdə. Getdik dərsə, gün orada dərsdən qayıtdım, gəldim. Hamımız yorulunuq, ac. Gəldik elə, içəri girəndə otağa daşqın gülə-gülə deyir ki, Seyid, paltarlarımızı oğurublar. Mən də elə bildim ki, bu zarafat edir. Bunlar çünkü zarafatçılı uşaqlar. Daşqın da içinin ən zarafatçılı. Onu deyim ki, bundan əvvəl biz otaqda çox zarafat edirlər. Xüsusilə bu hoca uşaqlar bir-birindən dalaşırdılar, zarafat edirlər. Yəni dalaşmırdılar ama bütün günü yani çok şən keçirdi bizim günlərimiz. Biz dedim yaqın daşqın zarafat edir. Dedim mən gizləmə daşqın. Dedi vallahi Seyid paltarımızı oğurublar. Dedim necə oğurublar? Neyse baxdıq məlum oldu ki bu 2 nəfər daşqın qardaşım nətər yatıbsa daş kimi, eyni otaqda, eyni yerdə yatıblar. Amma bunun altından, daşqının yatağının altından, yəni daşqın əslində həmin gecə mənim yerimdə yatmışdı. Mənim çamadanım da yerimin altında, yatağın altında. Yatağın altından çamadanı açıblar, paltarları götürüblər. Hə, orada bir də 100 ədəd 50 qəpiklik loteriya bizə ermənilər məcbur satdırmışlar. Həmin loteriyanı da götürüblər. Mənim paltarımı, ayaqqabımı, kostyumu, nə var? Təzə corablar almışdım neçə cüt. Onları götürüblər. Yəni soyublar. Uşaqların da o bir uşaqların da hər bir şeyini götürüblər. Amma daha çox ziyanı mənə vurublar. Dediyim kimi çünki təzə paltar alıb gəlmişdim. Xülasə məlum oldu amma mən daşqına inanmıram. Açıq inanmıram. Yəni bu gün də olsa inanmalıyım. Çünki daşqın olmasa kim olur olsun inanmazdım. Çünki sən necə olar ki sən yatasan, sənin altından yatağın altından çəkələr çamadanı, paltar götürələr, eşələnələr, sənin xəbərin olmuyor. Hə, mən dedim ki, daşqın, mən inanmıram. Bu oğruları tap. Burada sənin nəysə varmağı var. Nəysə, biz getdik.
hamımız qərarlaşdıq ki, gedirik verək polisə. Getdik verdik polisə, Ankasavi. Polis orada biraz daşqını tabii orada bizi verdiler Mahmudov adlı bir cinayet aktarış müstəntiqinə verdiler. Yani Azərbaycanlıya verdiler erməni. Orada daşqını deyəsən bir balaca xətrinə dəydilər bunun. Daşqını bir balaca sığalladılar, elədilər nəysə. Dırnaq arası. Nəysə. Bizim alma şansımız onda gətirdi ki. Onda gətirdi ki, biz demək, bu uşaqlar bizdə olanda, bizim bunlardan əvvəl uşaqlar yenə daşqın deyil, avtovağzalın yanında bir Elxan adlı ağdamlı bir oğlanla tanış olmuşlar. Elxan yaxşı oğlan idi. Biraz da belə deyək də, lotu fasonunda oraların, yəni avtovağzalda lotuluq edirdi. Yəni qabağına söz deyən yoxdur o vaxtı. Bu da bize bir iki defa gelmişti. Böyle səmimi oğlandı, gəldi, çay içirdi. Bizim nəyimiz var, yeydi, deyil uşaqlar, nə qulluğunuz olsa hazıram, yəni sizin xətrinizə dəyan olsa belə filan, yaxşı oğlan. Bu iki nəfər ki bizdə qalıb paltarımızı oğurlayanlar bizə gələndə, onun biri ağzından söz qaçırdı ki, Elxan mənim xalam oldu. Biz bu söhbəti mən tuttum. Müstəntiqə dedim ki, baxın belə bir ipucu var da, o vaxt Türkçə desək. Bak bize gelen bizim tanıdığımız bir Elxan var. Bu oğlanın biri de demişti ki Elxan mənim xalam olurdu. Elxan da söz verib ki bir neçə gün əvvəl filan günü, yəni bu hadisə olan günün səhəri axşam saat 8-də uşaqlar gələcəm söhbət eləyək. Oradan buradan. Deyəndə dedi bu polis tutdu da profesyonel bu. Dedi uşaqlar siz deməyin biz 8-də ora baskın eləyəcəyik. Neyse 8'de oturduk, bu Elxan geldi ama hamımızın, hiçbirimizin keyfimiz yok. Elxan geldi. Elxan da düzü yaxşı oğlan idi. İçeri giren kimi, bu hadiseden haber olan kimi çok pis oldu dedi. O alçağı, dedi onun biri mənim xalam oğludur. Kərkicahanda olur. Bu bize deyib ki, bunlar ikisi de deyib ki biz Kərkicanlı. Elxan dedi yok, o yalan değil. Onun biri Şuşalıdır. Onlar ikisi de mənim xalam oğludur. Orada Şuşada Peşə meydanında oxuyurlar. Orada da yataqxanada qalır. Mən tapacağım onları. Siz narahat olmayın. Elxan belə söz verdi. Dedi uşaqlar, narahat olmayın. O alçaqları ağzından gələni söyler. Onları mən xalam oğlu olsa da tapacağım. Neyse belə. Neyse da biz de ama bilirik ki polisə vermişik. Elxana da demişik ki biz polisə vermişik. Xəbəri var. Deyir yaxşı eləmişsiniz. Əlbəttə ki polisə vermişsiniz. Malınızı oğurlayıblar, polisə verəcəklər. Verməlisiniz. Belə alçaqlıq edib. Siz onlara evinizi açmışsınız, çörək kəsmişsiniz, polislər sizə oğurluq edib. Neyse, elə Elxanla bir 10-15 dəqiqə söhbət eləmişdik, bir də gördük, iki polis girdilər içəri, tərpənməyin, Elxanın əllərinin qollarını bağladılar, Elxanı apardılar polisə. Elxan da orada bizə dediyini deyib ki, mənim xalam oğludur, düz deyirlər, mən tapacağım, narahat olmayın. Elxanla elə gediblər ora, gediblər elə Kərkicana, gediblər ki, yox, evdə yoxdular. Bunlar demək, bizden paltarları oğurlayan kimi aparırlar Şuşaya, elə oradaca yataqxanada satarlar. Yani her şey, mənim ayaqqabımı birinə satarlar, paltarımı birinə satarlar, corabımı birinə satarlar. İkisi de, neyse, polis gedər Şuşaya, neyse tuttular. Tuttular bunların, ikisini de tuttular. Həmin gece bir de gördük ki, yatmışıq, bir de gördük qapı döyülür. Bu alçağın, oğrunun birinin qardaşının yoldaşı, bacısı, ağlaşma, gəliblər. Qurban olum sizə, şikayətçi olun. İndi əsas da burada tabii məndən söhbət gedir. Çünki dediyim kimi də ziyan mənə deyib, həm də bir balaca mənim elə o vaxtdan belə deyək də, belə hüquqi məsələlərdə biraz daha aktiv olduğum üçün, necə ki bundan əvvəlki videomda çəkmişdim. Əskərlikdə də eyni şəkildə hüquqi məsələlərdə həmişə məni qabağa verərdilər. Qanunlara olan münasibətim, qanunlara olan həvəsim və s. marağım bileyim. Neyse, mən də dedim ki, bacım, bunlara dedim, yazıq, cavan gəlin, iki gəlin, o oğrunun qardaşının yoldaşı, bacısı. Dedim ki, vallahi biz şikayətçi deyilik. Bizim paltarımızı versinlər, biz polisdə də yazacağıq ki, biz şikayətçi deyilik. Amma da qalanın artıq bizlə həll eləməyin, gedin. Yani polisə vermişik, biz heç nə eləyə bilmərik də, biz nə eləyə bilərik? İş artıq polisdədir. Neyse, iş uzandı, söhbət uzandı. Bunlar bizə təşəkkür etdilər, getdilər. Polis o vaxt işləyirdi. O vaxt polis sistemi
pis yaxşı işləyirdi. Pis yaxşı yox, yaxşı işləyirdi. Nəysə, məsələni araşdırdılar, istintaq getdi. Bir 3-4 ay sonra, səhv eləmirəmsə, ya may ayında, ya da aprelin axırlarında məhkəmə oldu. Onları tabii biz yazdık ki biz şikayətçi deyilik, amma buna baxmayaraq onların hərəsinə deyəsən 3 il 4 il iş verdilər. Biz 3-4 ay sonra paltarımızı ala bildik. Mən demək o 3-4 ay ərzində məcbur olub ya əskər formasında gəzdim, ya da evdə gedib başqa olan başqa paltarlarımı geyinib gəldim belə. Bax belə 3-4 ay belə əziyyət çəkdik o biri uşaqlarla da. Sonra amma məhkəmə oldu və bizim bütün əşyalarımızı, səhv eləmirəmsə mənim sadəcə 5-10 lotereyamı uğramışdılar. Bir də bir neçə corabımı tapmamışlar. Qalan bütün oğurladıkları malların hamısını geri qaytardılar. Bax beləcə bizim uşaqlarla, xüsusilə Daşqının belə deyək, ürəyi yanar, ürəyi açıqlığı biraz da çox yatmağı ilə, indi bilmirəm yenə də elə daş kimi yatır ya yox. O vaxt elə daş kimi yatmışdı Daşqın. Bax belə altından, yatağın altından çəkib malları, paltarlarımızı uğramışlar. Bax bugün sizə başımıza, Xan kəndində başımıza gələn bir hadisəni danışdıq. Çox da hoş bir hadisə deyil, amma biraz da gülməli idi, biraz da nə bilim acı idi. Bu da başımıza gələn hadisə idi. Bax belə, bugün Xan kəndindəki o hadisəni danışdım. Xatırladım, uşaqları bir də hamısını hörmətlə xatırladım. Şair Daşqına da burada Allah can sağlığı versin. Yazsın, yaratsın gözəl əsərlərini, o bir uşaqlara can sağlığı versin. İnşallah nəvə toyu görsünlər, nəticə toyu görsünlər. Allah Teala bizlərə həmişə xeyirli insanlarla qarşılaşmaq, xeyirli insanlarla ünsiyyətdə olmaq, xeyirli insanlarla dostluq etməyi nəsib eləsin. Allah Teala bizləri pislərdən, əyrilərdən, nakəslərdən, xainlərdən, belə xəyanətkarlardan qorusun. Allah Teala bizi hər zaman haqqın yanında eyləsin inşallah. Hamınız Allah'a emanet olun inşallah. Görüşərik. Bir daha yeni iliniz mübarək olsun. Yeni ildə gözəl, xeyirli, bərəkətli ömür nəsib eyləsin sizlərə Allah. Amin.